Xankəndi şəhəri istiqamətindəki yolda qəzaya düşən Peşəkar Futbol Liqasının prezidenti Elxan Səmədov Türkiyədə yenidən əməliyyat olunacaq. RTV-nin məlumatına görə bunu Liqanın media və marketing direktoru Sənan Abdullayev bildirib. Qurum rəsmisi əməliyyatın yanvarın 8-də olacağını açıqlayıb. Vice prezident Aslan Şahgəldiyevin vəziyyəti haqqında danışan Sənan Abdullayev qeyd edib ki, o hazırda fizioterapiya mərhələsini keçir. Eyni zamanda onun müayinələri davam etdirilir. Özü də daxil olmaqla qurumun digər əməkdaşlarının vəziyyətinə gəlincə, Sənan Abdullayev müalicələrinin ev şəraitində davam etdirildiyini açıqlayıb. Xatırladaq ki, hadisə dekabrın 16-sında Yevlax Ağdam-Laçın yolunun Ağdam rayonu ərazisindən keçən hissəsində baş verib. Bakı şəhər sakini Rasim Qafarlının idarə etdiyi Mercedes Vito markalı avtomobil Xankəndi şəhəri istiqamətində hərəkətdə olarkən idarəetməni itirərək yol nişanına çırpılıb.